müraciət edirəm. Zəfurur təsəvvür götü, su idarəsi kanalının idarəsi müdürü Zamin müəllimə müraciət edir. Oradan icriyyət deyir. Valla o da yazıq qalıb bunların əlində. Gör bu, Ağdam rayonu icra başçısında bu işlər xəbəri var. Ağdam rayonu 4 yol 1 qəsəbəsi sakini Qəmbərov Sərxan hər il yay aylarında adi məişət üçün belə istifadə ediləcək su tapmadıqlarını bildirir. Bununla bağlı dəfələrlə aidiyyatı qurumlara şikayət ünvanladığını deyən şikayətçi heç bir müsbət nəticəsinin olmadığını deyir. Ağdam rayonu sakini 4-1 qəsəbəsi Qəmbərov Sərvan 681 nömrəli evdə yaşayıram. Deməli, yay üzünü gələndə bizim bu su problemimiz baş alıb gelir. Dəfələrlə zəng vururam su idarəsinin qaynar xəttinə. Ağdamda su idarə kanalı idarəsinin müdürü Zamin müəllimə. Müraciət edirəm, xeyir yoxdur. Mənim evimdə xəstə ola-ola. Demək, təsəvvürünüz götürürsən ki, 1 qram 1 həftədir, 3 gündür, zəng etsən xeyir, su yoxdur, qardaş, qavlar da budur. Lağ ev gelir imiş deyə, zərdava, indi onların suyu gəlir, bizim suyumuz gəlmir. Suyu getdim icra nümayəndəsi Tofiq müəllimin yanına. Müraciət edirəm. Zəfurur təsəvvür götü, su idarəsi kanalının idarəsi müdürü Zamin müəllimə müraciət edir. Oradan icriyyət deyir. Valla o da yazıq qalıb bunların əlində. Gör bu, Ağdam rayonu icra başçısında bu işlər xəbəri var. Nətər bu Ağdam öhdəsindən gələn yoxdur. Qardaş, mən su istəyirəm, mənim bu suya borcum yoxdur. Gəlir, ayın başı çatmamış suyun pulunu ver. Nə qədər borcum var? Deyir 10 manat. Deyirəm, hala bu da 11 manat. Mənim suyumu ver yenə. Suarma artizanı su, içməli su adına qoşurlar, 70 qəpiyə satırlar. Bunu hamı da bilir. Tərtərdən su gəlir, pul verir suyumuzu alırıq içməyə. Heç olmasa bu suarmanı su, içməli adı ilə qoşub satırlar bizə. Heç onu da versinlər də nə? Ölkə rəhbərindən bir sığınacaq istəyir ki, ya su versin, ya bizi başqa dövlətə keçirək, gedir, oturaq orada bir suyumuzu içək. Bezmiş ki, bu Ağdam məmurlarının əlindən bezmiş. Nə qədər müraciət edir? Gedək kimə deyək. Cəmaatı prezidentin üstünə qaldırır. Ona görə ki, bunun səbəbini biz də bilmirik. Dövlətimiz qəşət dövlətdir, prezidentimiz yaxşı prezidentdir. Siz niyə suyu vermirsiniz? Səbəbiniz nədir ki, bu cəmaatı qızışdırıb nümayiş elətdirsiniz? Ən azından suyumuzu verin, bizə sakit oturaq yerimizə deyək. Ağdamda məmurlar narazı kütlə yaradır dövlətə qarşı. Səbəbi nədir? Hələ də mən bilmirəm. Araşdırmaq lazımdır ki, araşdırılsın görək bu nəyə görədir. Ölkə prezidentindən kömək istəyirik, bizi susundan qırırlar. Ağdam məmurların əlindən də bizə bezmişik. Xahiş edirəm, ölkə rəhbərindən bu işə bir əlac edəsiniz.